İnsanlar dünyaya geldiği ilk günden bize ihtiyaç duyuyorlar ve sağlamlık adlanan en değerli nimeti de ömürlerinin son gününe kimi bize itibar edirler. Elə bu səbəbdən də mən bir həkim kimi öz sənətimlə fəxr edirəm. Qadın adının ən yüksək məqamı ana olmaqdır. Klinikamızın doğum şöbəsinə müraciət edən analar bu şərəfli missiyanın hər bir anını bizimlə bölüşürlər. Bundan gözəl həyatda nə ola bilər? Körpəni dünyaya gətirmək, sevinç dolu anlar və körpəni dünyaya gətirən zaman anaların gözlərində o xoşbəxtliyi görmək, bu xoşbəxtliyə şərik olmaq və mən bunu mənə qismət edən Tanrıma və müəllimlərimə minnətdaram. Dünyaya gələn hər bir körpə gələcəyin əsəridir və bu əsərin mükəmməl olması üçün sağlam təməl vacibdir. Vital Klinika öz peşəkar həkim heyəti və çox illik iş təcrübəsi sayəsində bu təməlin əsasını qoyur. İnsanların etimadını qazanmaq nə qədər çətin, bunu itirmək nə qədər asandır. Biz bugünün xoşbəxt anası, gələcəyin sağlam körpəsi naminə çətin olanı seçdik.